Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Pərvin Abdullayeva sosial şəbəkələrdə yayılan videosuna münasibət bildirib. Aktrisa videonun qışda Şəkidə çəkildiyini deyib. Bu video Xənnas filminin çəkilişləri baş tutan zaman çəkilib. Oynadığım oğlan rejissorumuz Elvin Abdullayevdir. Çəkilişlər gecədən səhərə kimi olduğundan yatmamaq üçün belə əylənirdik ki, yuxumuz qaçsın. Orada gördüyünüz xanımlar qrim ustası və rejissorun asistentidir. Bu otaq da çəkiliş heyətinin istirahət etdiyi məkandır. Video çəkilişdən öncə işıqların qurulub səhnənin hazır olmasını gözlədiyimiz zaman çəkilib, deyə aktrisa qeyd edib.